Vətənimdir, vətənimdir, vətənim. Hər kəsin varlığı, hər insanın vücudu balaca bir yuvadır. Onun danışdığı dilin, daşıdığı ruhun, sahib olduğu mənəvi dəyərlərin yuvası. Ancaq bu tək-tək balaca yuvalar qovuşaraq böyük yuvanı yaradır, millətin yuvasını. Və elə məkanlar var ki, onlara millətin yuvası demək olar. Millətin dilinin, millətin ruhunun, millətin mənəvi zənginliyinin yuvası. Bura həmin məkanlardan biridir. Azərbaycanın min illərə sığan ədəbiyyatı, sözü burada cəmləşib. Burada insanların surətlərini görürük. O insanların ki, onların heç birini heç kəs görməyib. Çünki əsrlər öncə yaşayıblar. Onların əsərlərini oxuyuruq. Yaşayan əsərlər bizə, hər birimizə o surətləri tamam fərqli bir şəkildə göstərir. Nizamini oxuduqca bir insan öz yaşına, düşüncə tərzinə uyğun olaraq onu bir başqa qiyafədə görür. Füzulini bir ayrı biçimdə, Molla Pənah Vaqifi ayrı bir tərzdə. Ancaq rəssamlarımızın, heykəltaraşlarımızın yaratdığı surətlər də var. O surətləri elə həmin şəxsiyyətlərin gerçək siması kimi qəbul edirik. Halbuki Nizaminin də, Füzulinin də, Nəsiminin də, digərlərinin surətləri, istər rəssamlar çəkən olsun, istər heykəltaraşlar yaradan, onlar şərti surətlərdir. Elə həmin rəssamlar da, həmin heykəltaraşlar da bizim hər birimiz kimi oxuyublar Nizamini, Füzulini, Məhsətini, Xaqanini, digər böyük klassiklərimizi oxuyublar və o cür görüblər. Gördükləri kimi də təsvir ediblər. İnsan böyük saydıqlarını, ulu bildiklərini həmişə həm də əyanı olaraq görmək istəyir. Azərbaycanda, Bakıda ilk heykəl şairə ucaldılan abidə 1922-ci ildə yüksəlib. Ancaq Bakıda şairə ilk abidənin ucaldılması arzusu daha əvvəllərdə yaranmışdı, 1911-ci ildə. Bunun tarixi sübutu da var. 1911-ci ildə Məlumat qəzetində Eynətullayev soyadlı o çağın dərgilərində, qəzetlərində imzası tez-tez görünən şəxsin yazısı dərc olunur. Məqalənin ünvanı Sabirə abidə idi. Sabirdən yenicə ayrılmışdıq. Ancaq əbədi ayrılığın günləri lap az olsa da hər kəsə, xüsusən qələm adamlarına Sabirin nəhəngliyi görünürdü və ona görə istəyirdilər ki, Sabir bir heykəl olaraq, bir abidə olaraq insanların gözü qarşısında ucalsın. Çünki o çağın Azərbaycan ziyalıları elə o sıradan Eynətullayev xəbərdar idi ki, Avropanın ayrı-ayrı şəhərlərində böyük yazıçılara, böyük şairlərə, böyük musiqiçilərə sevərək abidələr ucaldıblar. İstəyirdilər ki, Azərbaycanda da belə olsun. Ancaq Azərbaycanda şairə ilk abidənin ucaldılması xeyli ləngidir. 1922-ci ildə baş verdi və sadə bir hadisə deyildi bu əsla. Elə həmin 1922-ci ildə Bakıda Dadaş Bünyadzadənin o çağa görə kifayət qədər böyük tirajla 5000 nüsxədə 2 abidə adlı bir kitabçası nəşr edilib. Niyə 2 abidə? Bəli, o abidələrdən biri Mirzə Ələkbər Sabirin heykəli idi, amma digər abidə Sisyanovun heykəli idi. O Pavel Sisyanov ki, 1806-cı ildə fevralın 8-də Bakıda indi o Azərnəşrin binasının yerləşdiyi məkanda qətlə yetirilmişdi. Sisyanov Bakıya xüsusi missiya ilə gəlmişdi. O Gəncəni qanına qəltan eləmişdi. Cavad xanın da, onun doğmalarının da həyatını əlindən almışdı. Gəncə işğal olunmuşdu. Rus qoşunları Gəncəyə gəlirkən Cavad xanın söylədiyi məşhur sözlər vardı. Söyləmişdi ki, işğalçı Gəncəyə mənim cəsədimin üstündən keçib gedə bilər. Son nəfəsinəcən döyüşdü və elə söylədiyi kimi də oldu.
Həyatını itirdi, ancaq insanların yaddaşında, millətin hafizəsində böyük bir qəhrəman kimi qaldı. Əqidəsi uğrunda, torpağı uğrunda, yurdu uğrunda mübarizliyin abidəsi kimi. Və 1806-cı ildə onu müşayiət eləyən qoşunla gəlib Bakının təm mərkəzində elə bu həndəvərdə dayanan, Bakı xanına xəbər göndərən ki, şəhərin açarlarını mənə ver, Pavel Sisyanov idi. Qətlə yetirildi. O çağlar üçün qeyri-adi hadisə baş verdi. Çarın naibini qətlə yetirdilər. Şəhər uğrunda döyüşdülər Azərbaycanlılar, Bakılılar. Bu da tarixdə bir dərs kimi qaldı. Ancaq başqa bir acı dərs də qalır axı. O yerdə indi Sabirin heykəli ucalır. 1922-ci ilin aprelinə qədər orada həmin o Pavel Sisyanova Bakını işğal etmək istəyən insana ucaldılan abidə vardı. Onun xatirəsini əbədləşdirən abidə. Və mən təəccüb edirəm ki, niyə Azərbaycan Xalq Cümhuriyyəti dönəmində hər kəsin gözünün qarşısında olan və göz dağı olan həmin abidəni yox etməmişdilər. Dadaş Bünyadzadənin kitabçası məhz iki heykəl deyəndə bir Sabirin abidəsini nəzərdə tuturdu, bir də Sisyanovun xatirəsinə ucaldılmış o abidəni. – 1922-ci ilin aprelində ilk növbədə Nəriman Nərimanovun, Dadaş Bünyadzadənin təşəbbüsü ilə Sisyanovun abidəsi yıxılır və orada Sabirə heykəl ucaldılır. Azərbaycan şairinə, Azərbaycanın qələm adamına, Azərbaycan ziyalısına ilk abidə. O dövrün ölçüləri ilə bunu etmək heç də sadə iş deyildi. Ancaq Nəriman Nərimanov da, Dadaş Bünyadzadə də ağıllı adamlar idilər. Dadaş Bünyadzadənin həmin o iki heykəl kitabçasında belə bir cümlə də vardı ki, Pavel Sisyanov çarizmin burada əsarət simvolu idi. Yəni bir siyasi fənd işlədirdi, aparıb çarizmlə, bolşeviklərin düşmənləri ilə əlaqələndirirdi və ona görə də bu abidənin yox edilməsinin siyasi baxımdan da haqlı olduğunu əsaslandırırdı. Mirzə Ələkbər Sabirin oğlu unudulmaz Məmməd Səlim Tahirli mənə bir foto şəkil bağışlamışdı. Həmin foto 1922-ci il aprel ayının 28-də çəkilmişdi. O yerdə ki, indi Sabir bağıdır, o yerdə ki, indi Sabirin heykəli ucalır. Ancaq bu heykəl deyildi əlbəttə. Sabirin ilk heykəli ayaq üstə duran bir abidə idi və 20-ci əsrin əvvəllərində açıqçalar, atkritkalar buraxılmışdı ki, orada həmin heykəl təsvir olunurdu. Unudulmaz Məmməd Səlim Tahirlinin mənə bağışladığı həmin foto şəkildə 1922-ci il aprel ayının 28-idir. Abidənin açılışıdır. Bir tərəfdə dayanıb Dadaş Bünyadzadə, Nəriman Nərimanov, Hənəfi Zeynallı, Tağı Şahbazi Simurq, Mirzə Cəlil, Məmməd Səid Ordubadi. İnsanlar o çağın ziyalıları toplaşıb və hamısı sevinir. İlk dəfədir ki, Bakı küçəsində bir abidə ucalır, şair abidəsi. Həm də yeni zamanın tərənnümçilərindən olan yox, sırf milli bir şairin abidəsi. Məmməd Səlim Tahirli mənə bir əhvalatla danışırdı. Deyir, mən uşaq idim, 4-cü sinifdə oxuyurdum. Səhər məktəbə gedəndə də, günorta məktəbdən çıxanda da gəlib dururdum heykəlin qabağında, fəxrlə tamaşa eləyirdim, sinif yoldaşlarımı da gətirirdim özümlə bir yerdə. Ancaq deyir, bir neçə gün sonra Bakıda möhkəm bir yağış yağdı. Mən də dərsdən çıxıb həmişəki kimi gəlmişdim heykələ baxmağa. Baxdım ki, yağış yağır və heykəli başlayıb əritməyə. Yürə-yürə getdim Dadaş Bünyadzadə gilə. Dedim ki, ay Dadaş əmi, atam əriyir. İş ondadır ki, Sabirin ilk abidəsini gipsdən düzəldiblərmiş. Ona görə də yağış dəyincə ovulmağa, əriyib dağılmağa başlayıbmış. Dadaş Bünyadzadə göstəriş verir və qərarı alınır ki, heykəl daha davamlı bir materialdan hazırlansın. O dövr üçündə əlləri, imkanları çatan sement idi və heykəli bu cür düzəldirlər və uzun müddət həmin Sabir heykəli o meydanda ucalır.
və artıq 60-cı illərin əvvəllərində Mirzə Ələkbər Sabirin 100 yaşının tamamında Cəlal Qaryağdı'nın hazırladığı daha gözəl, daha möhtəşəm bir abidə və əvvəlki heykəli əvəzləyir. Ancaq o birinci heykəl də gərək heç vaxt unudulmasın. O yol açan idi. İndi Bakının küçələri, meydanları, parkları, xiyabanları heykəllərlə doludur. Bir-birindən gözəl, bir-birindən əzəmətli heykəllər, onların arasında da neçə yaradıcı insanın, o şəxsiyyətlərin ki, bu millətlə həmişə bir yerdə qalacaq onların abidələri. Baxırıq, iftixar eləyirik, bunlar canlı dərsliklərdir hər gün gözümüzün qarşısında olan. Ancaq unudulmasın ki, o yolun başlanğıcında da Sabirin heykəli dayanır. Sabir bu baxımdan da mədəniyyətimizdə bir yol açıcı oldu. Azərbaycanda, Bakıda silsilə şair, yazıcı heykəllərinin yaradılması ənənəsinin başlanğıcında Nizami Muzeyi dayanır. 1940-cı ilin lap əvvəlləri idi, Nizami Gəncəvinin adını daşıyacaq muzey qurulmağa başlamışdı. O çağacan sən deyən cazibəli olmamış 2 mərtəbəli metropol mehmanxanasının görünüşü dəyişilirdi. Azərbaycanın iki çox parlaq, istedadlı memarı Mikayıl Hüseynovla Sadıq Dadaşov bu binanın görkəmini dəyişmək barədə düşünürdülər və onların düşüncələrinin bəhrəsi də çox sevimli bir əsər oldu. Onlar muzeyin bir tərəfində, gələcəkdə Nizami Gəncəvinin heykəli ucalacaq, meydana tərəf baxan hissəsində tağlar yaradırlar və o tağların arasında 6 şair, yazıcı heykəlinin ucaldılmasını düşünürlər. 1922-ci ildə ucaldılan ilk ədib heykəlindən, Sabir abidəsindən sonra bu 6 heykəl artıq Bakıda silsilə şəklində yazıçıların, şairlərin heykəllərinin ucaldılması demək idi. Düzdür, sadəcə bir binanın eyvanında, amma hər halda Bakı şəhəri idi, insanların gözünün qarşısındaydı və bu iş üçün o çağ ki, Azərbaycanın ən istedadlı heykəltaraşları cəlb edilmişdilər. Füzulinin heykəlini Fuad Abdurrahmanov düzəldirdi. Molla Pənah Vaqifin abidəsini isə Cəlal Qaryağdı yaradırdı. Mirzə Fətəli Axundzadəni yaratmaq Pinxoz Sapsaya tapşırılmışdı. Ancaq burada Natəvanın da heykəli olacaqdı, Mirzə Cəlilin də, Cəfər Cabbarlının da. Həmin o 1940-cı illərdən köhnə bir xronika qalır. Cavan bir qadın heykəltaraşdır. Nərdivanla yüksəlir, abidənin yuxarı hissəsində düzəldir. Bu Natəvan abidəsi üzərində işləyən heykəltaraş Tripolskayadır. Mirzə Cəlilin heykəlini Zaxarov yaradırdı. Cəfər Cabbarlınınki Klyatski. Bunlar həmin böyük yaradıcıların ilk heykəlləşməsi idi. Zaman keçəcək Bakının meydanlarında Natəvanın da heykəl olacaq. Vaxt ötəcək Ömər Eldarovlu, Tokay Məmmədov Füzulinin abidəsini yaradacaqlar. Günü yetişəcək Mirələskər Mirqasımov qranitdən ucalan Cəfər Cabbarlı heykəli ilə Azərbaycan insanını sevindirəcək.
Ancaq Nizami Muzeyinin eyvanında ucalan o abidələr ilklər idi və o ilklərin diktə elədiyi başqa bir həqiqət də vardı. Əgər muzeyin eyvanında çox keçmədən qarşıdakı meydanda ucalacaq Nizami abidəsi ilə üz-üzə dayanan, onu salamlayan ardıcılların heykəlləri ucalırdısa, bu o demək idi ki, sabah Nizami Muzeyinin zallarında da ayrı-ayrı Azərbaycan şairlərinin, yazıçılarının büstləri, abidələri, heykəlləri, müxtəlif kompozisiyalar mütləq olacaq. Kim 9 əsr öncə yaşamış babasını, doğmaca babasını görmək istəyirsə, o şəklə baxsın. O, Mahmud Kaşqaridir. Bütün Türkliyə, bütün Türk dünyasına Divan-ı Lüğət-ü Türk kimi böyük bir abidəni yadigar qoymuş insan hamımızın babasıdır, hamımızın babasıdır. Gərək bu cür ulularımız bizə 100 il, 200 il əvvəl yaşamış, doğmaca, yaxşıca tanıdığımız babalarımızdan da daha əziz, daha ucalarda ola. Çünki bu insanlar bizi biz edən əsərlər yaradıblar. Həmin o Divan-ı Lüğət-ü Türkündə Mahmud Kaşqari bir xəritə də vermişdi. O çağ ki, dünyanın xəritəsini. Orada Azərbaycan kəlməsi var. Ərzi Azərbaycan deyə yazıb orada. Azərbaycan kəlməsini dünənlər içərisində axtaranda ən birinci gözümüzün önündə bu xəritə canlanır. Bu ilk xəritədir ki, orada Azərbaycan kəlməsi var. Mahmud Kaşqarinin bizə yadigarıdır. Türk qövmünü, Türk özlüyünü, Türk dilini ucaların ucası sayırdı. Həmin o Divan-ı Lüğət-ü Türkünün lap başlanğıcında yazıb. Mahmud Kaşqari alim bir insanıdır. Nə dərəcədə dərin, mükəmməl bir alim olduğu, yaratdığı Divan-ı Lüğət-ü Türkdən bilinir. Ömründə boş söz deməzdi. Və həmin Divan-ı Lüğət-ü Türkün başlanğıcında yazır. Yazır ki, mən Buxaranın mötəbər bir imamından, sonra da Nişapurlu başqa bir çox kamil imamdan eyni sözü eşitdim. Onlar sübutlar, dəlillər, hədislər gətirərək inamla təsdiqləyirdilər ki, Məhəmməd Peyğəmbər gələcək haqqında, Oğuzlar barədə danışırkən bunu da söyləmişdi ki, Türk dilini öyrənin, çünki onların uzun sürən hakimiyyəti olacaqdır. Və burada Nizaminin ocağında, Nizaminin evində, Nizami Muzeyində zamanında Mahmud Kaşqarinin də abidəsi düzəldilib. O çağlardakı Sovetin Türkliyə qarşı, nəinki Türkliyə, Türk kəlməsinin özünə qarşı siyasəti çox sərt idi. Adicə bir kəlmənin ehtiyatsız söylənmiş cümlənin üstündə insana pantürküs damğası vururdular. Təbii ki, o zamanlarda burada nə Mahmud Kaşqarinin özünün surəti, abidəsi yaxud rəsmi ola bilərdi, nə də onun yaratdığı Divan-ı Lüğət-ü Türk. Divan-ı Lüğət-ü Türk ilə həmin 1930-cu illərdə Xalid Səid Xocayev tərcümə eləmişdi, hazırlamışdı, nəşr eləmək istəyirdi. Həbs olundu, güllələndi, yox edildi, üstünə xalq düşməni damğası vuruldu. Və hətta özünə sözdə, kağızda bəraət verilsə də, yaratdığı əsər, Türklüyün təməl kitablarından olan Divan-ı Lüğət-ü Türklə bağlı araşdırmaları yenə yasaq əsərlər sırasında qalırdı. Və tarih elə gətirdi ki, onun 20-ci əsrin 30-cu illərində yaratdığı əsər yalnız 21-ci əsrin 2-ci 10 illiyindən sonra işıq üzü görə bildi. Ancaq vətənpərvər, millətsevər insanlar burada hələ 1950-ci illərdə Mahmud Kaşqarinin abidəsinin olmasının zəruriyyəti haqqında düşünmüşdülər.
Bu həmin abidədir. Onun haqqında mənə hələ tələbəlik illərində unudulmaz müəllimim professor Abbas Zamanov danışmışdı. Nizami Muzeyində işləməyə başladığım dövrlərdə ilk növbədə kitablarda həmin heykəl haqqında məlumat aramağa çalışdım. Heç nə tapmadım. Heç bir kitabda, dəftərdə o qeydə alınmamışdı. Ancaq 2005-2006-cı ildə muzeyin yenidən qurmasını başlayırkən fondda olan bütün eksponatları bircə-bircə nəzərdən keçirdim. Çünki təmir, yenidən qurma bitəndən sonra ekspozisiyanı büsbütün yeni bir şəkildə qurmalıydıq. Və o zaman Mahmud Qaşqarinin abidəsi ilə rastlaşdım. Rəsmiləşdirməmişdilər. Hətta heykəltaraşın adını da yazmamışdılar. Heykəltaraşın adının yazılmamasını da anlayıram. Heykəltaraş özümü ya muzeyin o vaxtki rəhbərliyimi onu mümkün təhlükələrdən qorumağa çalışmışdı. Çünki bədəyaqda bu heykələ istənilən bir klassikin adını yapışdırmaq olardı. Ancaq artıq 21-ci əsrdə Nizami Muzeyinin ekspozisiyasını yenidən qururkən Mahmud Qaşqari də orada layiqli yerini tutdu. Divan-ı Lüğət-ü Türk də, Orxon Yenisey abidələri də və uzun illər boyu muzeyin fondlarında kimsəyə görünmədən qalmış Mahmud Qaşqari abidəsi də bu sırada öz layiqli yerini tutdu. Və bu abidədə Nizami Muzeyində yox idi. Bir neçə il öncə gətirdik bura. Uzaqlardan səda gəlir. 1300 il əvvəlin qəribliyindən, Kitab-ı Dədə Qorqud dastanlarından gəlir o səda. Məhəmməd əleyhissalam zamanında Bayat boyundan bir ər qopdu. Qorqud ata derlər. Qorqud atanın heykəlidir və bizim gözəl sənətkarımız Sahib Quliyevin əsəridir. O əski tariximizə, türklüyün dönəmlərinə aid çoxlu kitablar oxumuş və bu tarixə sonsuz maraq göstərən bir sənətkardır. Mənə Dədə Qorquda həsr edilmiş kiçicik bir lövhəni göstərmişdi. Orada Qorqud atanın surəti vardı. Rica etdim ki, bunu bir böyük abidə şəklində düzəltsin. Dədə Qorquda yaraşan bir şəkildə düzəltdi və Nizami Muzeyinə hədiyyə etdi. Və bunu da söylədi ki, yaratdığı Qorqud abidəsinin Bakının hansısa meydanında deyil, məhz burada Nizami Muzeyində lap başlanğıçda qoyulması onun üçün böyük fəxarətdir. Çünki istənilən başqa yerdə Qorqud ata tənha olacaqdı. Burada isə özünün yaratdığı, şəkilləndirdiyi böyük millət yolunun sədaqətli davamçılarının arasındadır. Söz yox, 1000 il əvvəl nə foto vardı, nə kino çəkilişlər, heç rəssamlar da insan surətini yaratmırdı. Ona din yasaq qoymuşdu. Ancaq insan istəyir ki, 10 əsr əvvəl yaşamış babasını da görsün. Bu, həmin babalarımızdan biridir və sadə baba deyil. Əbu Əli ibn Sinanı bütün dünya tanıyır. Avropada Avicenna deyərək onu çox ucalarda tutur. Əbu Əli ibn Sina ilə oturub durmuş bir adamdır. Əlbəttə ki, nəhənglər nəhəngidir. Bəhmənyar. İndi hər birimizin sənətlərində adımız yazılır, atamızın adı yazılır, soyadımız yazılır. Ancaq keçmişlərdə bir insanı nişan vermək üçün adından daha əvvəl onun nəsəbi yazılırdı. Həm də bir neçə qat. İbn filankəs, İbn filankəs, İbn filankəs, yəni filankəsin oğlu, filankəsin oğlu. Sonra gəlirdi künyə, yəni kimin atasıdır bu? Əbu Əli ibn Sinada elə bu görünür.
Əbu Əli, yəni Əlinin atası İbn Sina, Sinanın oğlu. Sonra ləqəb də gəlirdi, təxəllüs də gəlirdi və ən axırda nisbə. Yəni bu şəxsiyyətin hansı məkandan olduğunu, hansı yerdə, yurtda böyüyüb boya başa çatdığını göstərən kəlmə. Biri Şirvan olurdu, biri Bağdad olurdu, biri Tehran olurdu, biri Zəncan olurdu, biri Reyl olurdu, biri Naxçıvan olurdu, biri Gəncəvi olurdu. Və arxada qalan 1000 il içərisində nisbəsi bugün insana daha çox xoş gələn, ürəyə yağ kimi yayılan məhz bu kişinin nisbəsidir. Bəhmənyar. Bəhmənyarın adının yanında bilirsiniz nə yazılıb? Bəhmənyar Azərbaycani özünü belə nişan verirdi. Və Bəhmənyar Azərbaycanını gərək millət yaxşı tanıya. Ancaq 1950-60-cı illərə qədər onun haqqında məlumatlar çox az idi. O dövrün Azərbaycan filosofları xırdapara yazılar onun haqqında yazdılar. Sonralar artıq 1980-ci illərdə Azərbaycan fəlsəfə tarixinin görkəmli tədqiqatçısı unudulmaz Zakir Məmmədov Bəhmənyarın həyatını da, irsini də yaxşı araşdırdı, onun əsərlərini yeni günə təqdim etdi. Ancaq bundan daha əvvəl Bəhmənyarın surəti yaradılmışdı. Azərbaycanın gözəl bir heykəltaraş qadını vardı, Münəvvər Rzayeva. O Münəvvər xanım ki, böyük Nazım Hikmət ona qızım deyirdi, onu övladlığa götürmüşdü. Münəvvər xanım Rzayeva Bəhmənyarın bu abidəsini mərmərdən düzəldib. Elə Bəhmənyarın düşüncəsinin ənginliyinə və zənginliyinə, fəlsəfə tariximizdəki uca məqamına yaraşan surətdir. Məhsədiyəm oldum gözəllərə tağ, hüsnümə heyrandır Xorasan, İraq. 9 əsr öncə Məhsəti Gəncəvinin yazdığı bu misralar böyük bir həqiqətin ifadəsi idi. Həqiqətən onun gözəl cəmalına da, qələmindən çıxan gözəl sözlərə də, Xorasan da, İraq da, Yaxın Orta Şərqin neçə ölkəsinin böyük şairləri də heyran idilər və bunu yazılarında da əks etdiriblər. 12-ci yüzildə yaşamış və əlbəttə ki, Azərbaycan xalqının fəxri olan 12-ci yüzildə dünyanın hansı xalqının Məhsəti Gəncəvi boyda şairəsi var ki? Məhsəti Gəncəvi 12-ci yüzildə yaşamışdı və əlbəttə ki, millətimizin fəxridir. Dünyaya baxın, şərqinə, qərbinə, hansı ölkənin 9 əsr əvvəl yaşamış bu cür müasir düşünən qüdrətli bir qadın şairi var? Heç birində yoxdur. İndi dayanmışam Məhsəti Gəncəvinin heykəlinin yanında. Bu abidə burada yox idi. Nizami Gəncəvinin adını daşıyan bu muzeydə ədəbiyyatımızın baş ucalığı olan Məhsəti Gəncəvinin bir divarda yalnız bir portreti asılmışdı, yanında da 2-3 kitabı düzülmüşdü. Muzeyin yarandığı 1940-cı illərdən ta 21-ci əsrin əvvəllərinəcən. Ancaq mən bu muzeydə işə başlayırkən qərar aldım ki, Məhsəti Gəncəvini bütün böyüklüyü ilə burada nümayiş elətdirək. Muzeyə gələn hər insan, şərqli də, qərbli də, dünyanın dörd bucağından olan ən müxtəlif insanlar görsünlər ki, bu millət hansı böyük qadınları yetişdirib. Məhsəti Gəncəvi ilə bağlı ayrı-ayrı rəsm əsərlərini sifariş verdik, müxtəlif eksponatları toplamağa başladıq. Ancaq çox istəyirdim ki, burada Məhsəti Gəncəvinin heykəli də olsun. Günlərin birində yolum düşmüşdü Gəncəyə. Gəncədə Məhsətinin həmin Münəvvər Rzayevanın ucaltdığı gözəl bir abidəsi var. Bakıya qayıdandan sonra Münəvvər xanımı aradım. Həyatının böhranlı günlərini yaşayırdı, heç bir yerdə işləmirdi. Onu Nizami Muzeyinə işə dəvət elədim. Dedi ki, artıq mən yaşlaşmışam, nə işlər görəcəm? Dedim, yox, sizin elə məsləhətləriniz də, harasısa zədələnmiş hansısa heykəllərə əl gəzdirməyiniz də bizim üçün yetərlidir. Ancaq muzeydə fəaliyyətə başlayandan sonra gördüm təvazökarlıq eləyirmiş, içərisi işləmək həvəsi ilə doluymuş.
Rica elədim ki, həmin o Gəncədəki Məhsəti abidəsinin eynisini düzəltsin. Düzəltdi və Nizami Muzeyindəki Məhsəti hücrəsində bu heykəl də illərlə boş qalan yerini tutdu. İstəmirəm adımı çağıralar Xaqani, mən yoxsullar şairi, xəlqaniyəm, xəlqani. Bu beyti müxtəlif rəvayətlər böyük Xaqani Şirvaniyə aid edir. Əlbəttə, Xaqani Şirvaninin qələmindən belə misralar çıxmayıb. Ancaq xalqın düşüncəsi onun Xaqani təxəllüsünü heç cürə bu böyük şairə yaraşdıra bilməyiblər. Yəni Xaqani deyirkən xaqanlarla, şahlarla, saraylarla bağlı bir insan düşünülür. Ancaq Xaqani Şirvaninin şeirlərini oxuyanlar, onun həyat yoluna bələd olanlar görüblər ki, bu böyük söz ustası çox azadlıqsevər bir insan olub. Həmişə xalqının yanında olub, xalqın dərdini duymağa həmişə can atıb. Və həm də son dərəcə millətpərvər, vətənsevər bir insan. Farsça yazsa da öz türklüyünü şeirlərində həmişə qabardan bir insan. Onun Xaqani təxəllüsünə gəlincə, bu Xaqani o Xaqanlarla, yəni taxtacda olan Xaqanlarla eyniləşdirmək gərək deyil. Əfzələddin Şirvani özünə bu təxəllüsü götürürkən məhz söz Xaqani olduğunu diqqətə çatdırmaq istəyib. Azərbaycan ədəbiyyatının ən ötkəm və ən qüdrətli şairlərindən olan Nizami müasiri Əfzələddin Xaqani Şirvaninin abidəsi təəssüflər olsun ki, Bakı şəhərində 10 illər boyu yaranmayıb, qoyulmayıb. Əslində şair abidələri Azərbaycanda, Bakıda 1940-cı illərin ikinci yarısında, 1940-cı illərin sonlarına yaxın 50-60-cı illərdə ucaldılmağa başlayıb. Ancaq Nizami Muzeyinin bir başqa üstünlüyü və qədirdanlığı da ondan ibarət olub ki, burada yarandığı günlərdən 1940-cı illərin əvvəllərindən böyük sənətkarlarımızın, misilsiz söz ustalarının hamısının abidəsinə yer tapılıb. Bu abidələr o sənətkarların məğrur surətlərini gözlərimiz önündə canlandırmaqla yanaşı, həm də Azərbaycan heykəltaraşlığının 1940, 50, 60, 70-ci illərdəki inkişafını yaratdığı gözəl əsərlər qalereyasını əks elətdirir. Xaqani Şirvaninin müstəsna yaradıcılığının siqlətinə, yenilməz şəxsiyyətinin əzəmətinə tən gələn bu abidəni Azərbaycanın görkəmli heykəltaraşlarından biri Əhməd Salixov yaradıb.
Azərbaycan heykəltaraşlığının müxtəlif nəsillərinin təmsilçiləri Nizami Gəncəviyə dönə-dönə üz tutublar. 1940-cı illərdən başlayaraq Nizami Gəncəvinin heykəl surətini yaratmağa çalışanlar az olmayıb, heykəltaraşlığımızın müxtəlif nəsillərinin təmsilçiləri arasında bugün də həmin işi görənlər var. İnanıram ki, gələcək nəsillərin heykəltaraşları da Nizami surətinə və Nizaminin xəmsəsinə, o xəmsənin içərisindəki ayrı-ayrı süjetlərə dönə-dönə müraciət eləyəcəklər. Səbəbsiz deyil. Nizami sadəcə bir şair deyil, Azərbaycan xalqı üçün onun böyüklüyü yalnız misilsiz söz ustası olmağında deyil. Nizami Gəncəvi bir rəmzdir. Azərbaycanın böyüklüyünün, Azərbaycan zəkasının, qüdrətinin, Azərbaycan istedadının, fövqəladəliyinin rəmzidir. Hələ 1940-cı illərin lap başlanğıcında Nizami Gəncəvinin 1941-ci ildə gözlənilən 800 illiyi ərəfəsində şairin abidəsinin yaradılması ilə bağlı müsabiqə elan edilmişdi. Müsabiqə yalnız Azərbaycan çərçivəsində deyildi. Azərbaycan o zaman Sovetlər İttifaqının tərkib hissəsində idi və Nizami abidəsinin yaradılması üçün elan edilmiş müsabiqədə Sovet İttifaqının ən müxtəlif güşələrində yaşayan o çağın tanınmış heykəltaraşlarını demək olar ki, əksəriyyəti müraciət etmişdi. Müsabiqə qapalı keçiriləcəkdi və bir neçə qovluq qalır o çağdan. Moskvada, Leningradda, Kiyevdə, Minskdə o çağlar çox böyük heykəltaraşlar vardı. Onların həmin dövrdə fəaliyyət göstərən və əsərləri artıq Sovet İttifaqının müxtəlif şəhərlərində ucalan heykəltaraşların bir çoxunun eskizləri də həmin dövrdən qalmaqdadır. Ancaq o müsabiqədə birinci yer Fuad Əbdürrəhmanova verilmişdi. Həqiqətən də Fuad Əbdürrəhmanovun yaratdığı Nizami Gəncəvi heykəli indiyədək yaranmış nizamilərin arasında ən seçilənidir. Və burası da var ki, Fuad Əbdürrəhmanovdan sonra Nizami heykəli yaratmaq istəyənlərin hamısı istər-istəməz şairin surətini məhz Fuadın yaratdığı surətə oxşatmağa çalışıblar. Bu Nizami abidəsi də Nizami evindəki ən köhnə heykəllərdəndir. Bu abidəni isə Azərbaycan heykəltaraşlığı tarixində çox parlaq imzası qalan Pinxoz Sapsay yaradıb. Ancaq Nizami muzeyində yalnız şairin özünün heykəli deyil, onun ayrı-ayrı əsərləri əsasında yaradılmış kompozisiyalar da boldur. Onların bir çoxu indi göz qabağındadır, hər kəs görür, zövq alır. Ancaq Nizami mövzusunda bir əsər də var ki, heç bir qeydiyyata düşməmişdi. Gipsdən düzəldilmişdi və görünür heykəltaraş daha sonralar bunun biraz da mükəmməl variantını hazırlamaq haqqında düşünürmüş. Ancaq ömür vəfa etməyib ya digər səbəbdən həmin iş baş tutmayıb. Heç bir kitabda, dəftərdə qeydiyyatda olmayan, görünür daşınmalar zamanı sınmış və 2-3 parçaya ayrılmış o heykəli ürəkləri gəlməyib ki, atsınlar, büküb bir qıraqda saxlamışdılar. 2000-ci illərin əvvəllərində Nizami muzeyində o yenidən qurma işlərini başlayarkən mən fonddakı bütün eksponatlarla, qeydiyyata düşənlər və düşməyənlərin hamısıyla tanış olanda bu 2-3 parçaya ayrılmış heykəl də qarşıma çıxdı. Heykəl deyəndə bir heykəltaraşlıq kompozisiyasıdır Nizami süjetlər əsasında. Elə o zaman burada çalışan Münəvvər Rızayevadan xahiş elədim ki, həmin heykəli bərpa eləsin. O sınıqları birləşdirdi, çatışmayan hissələri düzəltdi, gözümüzün qarşısında bir gözəllik canlandı. Və günlərin birində böyük heykəltaraşımız Tokay Məmmədov mənə qonaq gəlmişdi. Həmin heykəli də mən öz iş otağımda qoymuşdum. İş otağım deyəndə əslində o da ekspozisiyanın bir hissəsidir. Dünyanın ən müxtəlif ölkələrindən gələn insanlar yalnız zalları gəzmirlər, həmin otaqda da olurlar. Tokay Məmmədov otağa girib həmin heykəli görəndə yerində donub qaldı.
və hiss elədim ki, çox təsirlənib. Niyəsini soruşdum. Qayıtdı ki, bu mənim anamın düzəltdiyi heykəldir. Məndə onun yalnız bir keyfiyyətsiz fotosu qalıb. Ümidim yox idi ki, bu heykəl qalmış ola. Onu biz çoxdan itib batmış hesab edirdik. Tokay Məmmədovun anası isə sadə bir insan deyildi. O, Azərbaycanın ilk heykəltaraş qadını idi. Zivər xanım Əliyeva. Və Azərbaycanın ilk peşəkar heykəltaraş qadını da Nizami xəzinəsinə baş vurmadan keçə bilməmişdi. 19-cu yüzilin tanınmış İspan və İtalyan memarı Antonio Gaudinin heykəllərlə bağlı məşhur sözləri var. Deyir ki, böyük sənətkarlara heykəllər yapmağa ehtiyac yoxdur. Çünki onlar öz heykəllərini əsərləri ilə yaradırlar. Fəlsəfi baxımdan əlbəttə bu sözlərin həqiqəti var. Ancaq insanlığın tarixində o sıradan Azərbaycanın dünənində qalan və millətinə başucalığı gətirən şəxsiyyətlərin heykəlləri də gərək göz önündə olsun. Həm də o heykəllər gözəl olmalıdır. Günlərin birində dahi Mikelangelo'nun emalatxanasına onun dostlarından biri girir, görür ki, Mikelangelo yenə iş başındadır, bir heykəl düzəldir. Həm də simaca çox gözəl olan bir insanın heykəlini. Baxır, deyir ki, sən onsuz da hər şeyi gözəl düzəldirsən, ancaq bu heykəl həddindən artıq cazibəlidir. Bu insan kimdir ki, bunu sən bu cürə gözəl yaradırsan? Deyir, o Medici'nin heykəldir. Medici də Mikelangelo'nun məlum olmuşdu və zahirən çox eybəcər bir insan idi. Həmin adam qayıdır ki, axı Medici belə deyil, sənin yaratdığın surətlə onun surətinin arasında yer-göy fərq var. Sən gözəl bir insanın surətini yaratmışsan, Medici isə çəlimsiz, yaraşığı o qədər də çox olmayan bir adamdır. Əlavə edir ki, axı biz Medicini hamımız hər gün görürük. Bunu sən kimə desən ki, Medicinin heykəlidir, heç kim inanmayacaq. Yaxud deyəcək ki, oxşamır. Michelangelo qayıdır ki, mən bu heykəli düzəldirəm və heykəl qalacaq. Medicinin özünün də əsərləri qalacaq. O, tarixdə böyük heykəltaraş kimi yaddaşlara köçəcək. 100 il sonra, 200 il sonra, daha gələcəkdəki zamanlarda Medicini görmüşlərin biri də həyatda olmayacaq. Mən heykəli bu cür gözəl yaradıram ki, gələcəkdəki insanların yaddaşında, düşüncəsində Medicinin surəti elə yaratdığı gözəl heykəllərə uyğun bir şəkildə olsun. Düşünürəm ki, bu bir düsturdur. Gərək ona mütləq həmişə əməl edilər. Azərbaycanın söz abidələrini yaratmış insanların hər biri dünyaya gözəlliklər yadigar qoyub gediblər. Onların abidələri də yaratdıqları gözəlliklərə tən gəlməlidir. Gözünüzün önündən böyük bir silsilə keçdi. Azərbaycan heykəltaraşlığının ayrı-ayrı nəsillərinin parlaq simalarının yaratdığı bu heykəllərin hər biri gözəllik saçır. Qranitdən, mərmərdən, tunçdan, ağacdan yapılmış bu heykəllərə baxırkən və onların hər biri o qədər diridir, canlıdır ki, həmin şəxsiyyətləri heykəl kimi yox, elə qarşında dayanan kimi təsəvvür edirsən. Və mənim böyük arzumdur ki, Azərbaycanın tarixində qalan layiqli şəxsiyyətlərin hər birinin Bakı küçələrindən bizə baxan simaları olsun. Və o heykəllərin hər biri elə gözəl olsun ki, qarşısında dayananda bizimlə danışmağa başlasın.
Vətənimdir, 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 vətənim. Vətənimdir, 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 vətənim.